Son günlər ölkəmizdə koronavirus infeksiyasına yeni yoluxma hallarının sayında kəskin şəkildə azalma müşahidə olunur. Bu, bir tərəfdən cəmiyyət üçün sevindirici hal olsa da ehtiyatı əldən vermək olmaz. Təbii ki, nəticələrin müsbətə doğru dəyişməsi ölkədə bu istiqamətdə aparılan tədbirlərin səmərəli olması ilə əlaqədardır. Qeyd edim ki, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən 7-14 avqust maska taxma həftəsi elan olunub. Hazırki vəziyyətdə bu can alan virustan yalnız tibbi maskadan istifadə etməklə, tövsiyələri yerinə yetirməklə qoruna bilərik. Yoluxma sayı azala bilər, lakin bu arxeyinlik yaratmamalı. Virusa qarşı olan münasibətimizi dəyişməməlidir. Qaydalara əməl eləmək lazımdır ki, sərbəst gəzə bilək də, özümüzü qoruyaq. Başqa nəyi deyə bilərəm? Ancaq özümüzü, sevdiklərimizi qorumalıyıq. Biraz sola açıqsınlar, maskadan istifadə eləsinlər, bir də həkim məsləhətindən qulaq asınlar. Məsuliyyətli olmalıyıq ki, bunu da tez qutarsın, rahat bir də çıxa bilək. Maskalarımız da mütləq olmalıdır. Nəzər almaq lazımdır ki, virus bizim xəbərimiz olmadan bizim vücudumuza yerləşə bilir və biz bunu yaya bilirik. Dostlarımıza, iş yoldaşlarımıza, ailəmizə keçirdə bilərik. Bunun üçün bütün lazımi tədbirlər görülməlidir. Qapalı məkanlarda və ictimai nəqliyyatda tibbi maskadan istifadə edilməməsi ciddi fəsadlara səbəb ola bilər. Ümumdünya Səhiyyə Təşkilatı bu baxımdan həyəcan təbili çalır. Yoluxma sayının aşağı olduğu ölkələrdə aparılan araşdırmalar onu göstərib ki, alovlanmaya əsas səbəblərdən biri tibbi maska istifadə edənlərin az olmasıdır. Halbuki mövcud vəziyyətdə virusdan qorunmağın əsas yolu tibbi maskadan istifadə etmək, əlləri təmizləyici vasitələrlə mütəmadi olaraq yumaq və dezinfeksiya edici məhsullardan yararlanmaqdır. Gəncə Şəhər Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdiri Almaz Tomiyeva karantin qaydalarına əməl etməyin vacibliyini bir daha diqqətə çatdırıb. Gəncə şəhərində də azalmalar gedir. Axırıncı 3-4 gün ərzində xəstələrimiz daha sayı sıfıra düşüb. Amma bu deməkdir ki, biz arxeyincilik yarana əl qolumuzu uzadaq, oturaq. Dövlətimiz tərəfindən tələb olunan tələblər hər bir insan özü yerinə yetirməlidir. Burada nə tələb olunur? Əllərin yuyulması, maska, bir də məsafə. Yəni burada böyük bir şey tələb olunmur. Düzdür, biz marketlərə də gedirik. İndi də bilirsiniz ki, azadlıq verildi insanlara. Karantinin bir hissəsi götürüldü. Şəhərə çıxsanız, baxarsınız da, maska taxanların əksəriyyəti maskasızdır. Yəni, onlarda arxeyincilik yaranıb, çox şükür ki, Respublikamızda gün-gündən xəstəliyin sayını götürürlər informasiyadan. Ona görə arxeyin olar, xüsusən gənclər arasında, ailələr arasında daha çox yoluxma hadisələri olur. Mənim tövsiyəm odur ki, heç kim buna arxeyin olmasın. İnformasiyadan bilirlər ki, xarici ölkələrdə də belə bir azadlıqdan sonra güclü dalğalar əmələ gəlmişdir. Maska taxmağın vacibliyini dünya ictimaiyyətinin diqqətinə çatdıran Ümumdünya Səhiyyə Təşkilatının maska tax kampaniyası isə insanları maskadan istifadə edərək şəkil və ya videolarını çəkib paylaşmağa həvəsləndirir. Bu məqamda bildirmək istəyirəm ki, koronavirusa qalib gəlmək üçün vətəndaşların üzərinə böyük məsuliyyət düşür. Ona görə də hər birimiz qoyulan qaydalara əməl etməklə həm özümüzün, həm də ətrafımızdakıların sağlamlığını qoruya bilərik. Eyni zamanda dövlətin infeksiya ilə mübarizəsinə də yaxından kömək etmiş olarıq. Sonda xatırlatmaq istəyirəm ki, 3 əsas şərt koronavirusla mübarizədə prioritet hesab olunur. Əllərin mütəmadi olaraq dezinfeksiya edilməsi, sosial məsafənin qorunması və maska taxılması.